Hamıya salamlar dostlar, bugün sizə birlikdə yenidən Grenni oynayırıq və dostlar, bu səfər Grennini bitirəcəyik. Kaydı indi açdım dostlar, xunadan qarpuz çıxdı, bu qarpuzla da dostlar, yəni burada kəsəcəyik qarpuzu. Qarpuzu kəsək görək nə çıxacaq, inşallah, yəni Master Key çıxmaz, deyəcəkdim elə Master Key çıxdı. Grenni gələcək indi, o gəlsin biz də tez bir şəkildə toz olub gedək. Oha! Az qala tutulacaqdım. Dünən də oynadım. Elə belə. Amma onda bitirə bilmədim. Gördü məni. Bu tərəflərə baxacam görüm. Nə var bu tərəflərdə. Kanalizasiyondan qaçmaq istəyirəm dostlar. Kanalizasiyondan qaça bilsək, qaçaq elə oradan. Winchandle buradadır. Keçən dəfə Winchandle demişdim, nə isə. Burada da təkcə ayıcıq var. Bura atanda səs çıxırmı bunu? Yox, çıxmırmış. Grenni falan yoxdur, ona görə gedəcəm tez. Düşürdək bunu, gəlsin bura. Vəsələ, keçdik buradan. Araba, arabayla qaçaq, arabayla qaçaq. Burada bir dənə səs salaq. Burada səs aldı. Deməli, indi biz gedirik. Burada kod var. Master key-imiz də var. Nə var burada? Rusty padlock key var. Tez bir şəkildə maşın əşyalarını qoyaq. Ya maşınla da qaça bilərik. Burada səs salmaq istəmirəm. Tamam. İkisini də qoyduq dostlar. Bir dənə spark bulub qalıb. Biz burada tez bir şəkildə səs salaq. Oradan davam eləyək. Master key-i götürdüm dostlar. İnşallah buradan çıxmaz. Dedim inşallah buradan çıxmaz çıx deyə. Tam bu getdi elə bir, yəni biraz getsin sonra. O nədir orada? Wrench. Yes, yes, yes. Wrench, wrench, wrench. Tam bu getdi. Yenə görəcək məni. Görmədi. 5 6 3 dənə əşyamız 4 dənə spark pluqu da taxsaq bura dostlar 4 dənə əşyamız qalır. Qoy gəlsin bura. Spreyi götürdük. Qəşəng spark pluq buradan çıxdı. Dostlar ölmədən bitirməyə çalışacağam. O biraz çətin olacaq amma yəni ölmədən bitirməyə çalışacağam dostlar. Dəqiqədə də döşəməsə sıxır buradan. Car cake. Yes, car cake. Yes, car cake. Car cake oradadır dostlar. Car cake. Car cake. Car... Gördü məni. Gəlsin. Biz tez bir şəkildə spark pluqu taxaq. Padlock. Car cake tapdıq. Padlock. Car cake. Gasolayn. Sıxaq. Oo! Sıxa bilmirdim az qala. Tam bunu da taxmalıyıq. Bura gəlmə, bura gəlmə. Gördü məni. Hardadır? Qəşəng, başardıq, başardıq. Qəşəng, gəlsin bura. Weapon key. Gəlsin bura. Götür bunu tez. Safe key. Əla. Getdik, davay, tez. Vəsiyo, düşdük. Dostlar, Grenni bura qapan qoyub. Qapan qoyub, keçmək olmur. Ooo! Qat! Vəsiyo, davay.
Davay. Mən nə edəcəm bunu? Kes bura. Ah, hemer çıxdı. Nətər çıxacam burdan. Mən nətər... o tərəfdə də yeri var çıxmağa burada. Oradan da çıxa bilərik. Qapıdan mı, kanalizasiyondan mı? Qapıdan mı, kanalizasiyondan mı deyirəm? Bunu da hər ehtimala qarşı götürürəm. Screwdriver var. Mən bir dənə quşu vurmalıyam tez. İndi buranı açaq. Dostlar, şatqanı tamamlayırıq. Vuraq, ondan sonra gəlib quşu vurub. Rus ülkeyi də götürüb dostlar, buradan qaçırıq. Gedək tez, quşu vuraq. Quşu vuraq. Bunu aşağı ataq dostlar. Oradan. Deyə bura ataq. Bir dənə avodun stikdə oradaydı, onu da atmalıyım. Kanalizasiyondan qaçırıq. Kanalizasiyonun bütün əşyalarını gətirmişəm. Ölmədən, yəni əgər bu hörümçəyə ölmədən kanalizasiyonun bütün əşyalarını aparsaq, qaçırıq dostlar. Davay, davay, davay. Siyo, bu hazır. Bu hazır. İndi wooden stick-i gətirək dostlar. Gəlməsin bu. Dostlar, wooden stick-i də götürdüm. Wooden stick-i də götürdüm. Tam. Çubuğu da taxdıq dostlar. Dostlar, rusty padlock-i də götürdüm. Oyun bitdi demək olar ki, amma ölməmək üçün dostlar biraz diqqətli olacam. Ölməyək. Ayda o tərəfə getdi. Pis oldu. Dostlar, oyun bitdi. Yes, sonunda oyunu bitirdik dostlar. Tamam, oyun bitdi. Gözlə, əlimdə əşya ilə qaçım. Quturdan qaçaq dostlar. Gördüyünüz kimi meşəli yerdir dostlar. Meşədə bizə nəsə ola bilər. Ona görə quturdan qaçırıq. Kanalizasiyondan qaçdıq. Çətin oldu biraz. Yəni, çünki çoxlu əşya çıxdı dostlar. Haradan qaçacağımı qərarlaşdırırdım. Və dostlar, bugünkü videomuz bu qədər idi. Bizə dəstək olmaq üçün kanalımıza abunə olub, videomuza like atmağı unutmayın. Gələnki videoya qədər görüşənə dək.